الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Demeli kardeşler, İlk öncə uca Allah'a həmd olsun ki bizləri belə mübarək bir məclisdə cəm olmağa nəsib eləyib. Allah sizlərdən razı olsun. Gəldiyiniz üçün, toplandığınız üçün. Uca Allah'tan dərəm ki bizləri ixlaslı qullarından etsin. Onun üzü xatirinə toplananlardan, onun üzü xatirinə zikr edənlərdən etsin. Çünki bizə qalan odur. Əgər ixlassız əməl edəriksə bizə heç bir faydası yoxdur. Ona görə hər bir əməldən qabaq insan gərək əməlinin nə üçün edir? Nəyə görə edir? Onu fikir versin, onu düzəltsin. İxlasını yəni düzəltsin. Diqqət etsin. Çünki bu çox əhəmiyyətlidir. Və həmçinin daha sonra Allah Subhanahu wa Taala bizlərə iman nemətini verdiyinə görə ona həmd olsun. Və bizi əhli sünnətdən etdiyinə görə bizə Allah'a həmd olsun. Nemət üstünə nemət, nur üstünə nurdur. Və qardaşlar, əhli sünnə və cəmaanın bir çox sifətləri var, bir çox əlamətləri var. Uca Allahın izniyle onlardan bəzilərini qeyd edəcəyik və Şeyx Süleyman Ar-Ruhi Hafizahullah Usul Əhl-i Sünnə Hidayətun və Əmən kitabında bəzi sifətləri qeyd edib. Və onlardan biri odur ki, qardaşlar, Əhl-i Sünnə və Cəma'a ictima əhlidir. Cəm olma əhlidir. Onlar yəni parçalanmanın, firqələşməyin əleyhinədirlər. Əksinə Allahın ipindən yapışaraq, Quran və sünnətdən yapışaraq cəm olmanın tərəfdarıdırlar və buna dəvət edilir. Yarhamuk Allah. Biz deyirik ki, Əhl-i Sünnə və Cəma'a cəm olmanın tərəfdarıdır və o yol ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və əshabı cəm olub. O yolda ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və əshabı cəm olub və Əhl-i Sünnə və Cəma'a da həmən o birlik üzərə cəm olurlar. Nə qədər ki, Əhl-i Sünnə və Cəma'a müxalif firqələr var, Əhl-i Sünnə və Cəma'ya müxalif olurlar, onlara qarşı çıxırlar. Yəni onlar nə qədər sayları çox olsa belə, onlar haqq üzərində deyillər. Batil üzərindədir. Amma Əhl-i Sünnə və Cəma'ya sayları az olsa belə, nə qədər ki Quran və sünnətdən yapışırlar, onlar haqq üzərədirlər. Və həqiqi cəmaat da onlardır. Sayları az olsa belə. Amma batil əhli, bidət əhli belədir ki, nə qədər sayları çox olsa da onlar haqq əhli hesab olunmur. Amma buna baxmayaraq, yəni baxırsan ki, bidət firqələr cəm ola bilmirlər. Biz deyirik ki, hətta sayları çox olsa belə onlar cəmaat hesab olunmur yəni. Amma buna baxmayaraq görürsən ki, bidət firqələrin belə deyək əlamətlərindəndir ki, onlar artıq parçalanmanı sanki bir növ özlərinə belə adət edirlər. Bir dəfə haqq yoldan ayrılırlar, daha sonra ardınca parçalana gedirlər. Çünki üsulları haqq üzərə deyil axı. Bidət üzərə qurduqlarına görə sonra parçalanmalar davam edir. Və hətta elə olur ki, onlar özlərindən başqa haqq üzərə heç kimi görmürlər. Yəni tək qalsalar belə deyirlər ki, biz haqq üzərəyik. Və bizik cəmaat. Necə ki Şeyx Süleyman buyurur ki, bir dənə deyir, təkfir əhlindən biri deyir ki, Ənə lə ərifu əhədən aləl İsləmil yəvm illə ənə və zəvcəti və raculun fil hind. Mən deyir, bugün İslam üzərində, haqq üzərində heç kimi görmürəm. Ancaq mənim zövcəm, yəni həyat yoldaşım və Hindistandan bir kişi. Bu üç nəfərdən başqa heç kim deyir, İslam üzərə deyil. Yəni təsəvvür edin ki, bu insan özü, arvadı və nə vaxtsa Hindistandan rastlaşdığı bir adamdan başqa dünyada hər bir kəs təkfir edir. Görün, yəni bu firqələşmə, bu parçalanma insanı hara kimi aparır? Yəni Allah qorusun, yəni sonunda nə edir insan? Hətta bütün ümməti nə edir? Bidətçi görür. Yəni biraz dirəli gedib təkfir edir. Yəni digər bidət firqələr də belədir. Tək burada təkfirçilərdən getmir söhbət. Digər ümmən sünnətdən ayrılmış bütün firqələr nə edir? Axırı bax bu hala gəlib çıxır. Və həmçinin, qardaşlar, Əhl-i Sünnə və Cəmaanın əlamətlərindən, sifətlərindən biri odur ki,
onlar heç bir şəxsi özünə görə dəstəkləmirlər. Heç bir şəxsə onun sırf şəxsinə görə ona yardım etmirlər. Və yaxud da ki, hər hansı bir tayfaya, hər hansı bir dəstəyə, hər hansı bir topluma, o toplum olduğu üçün onlara dəstək olmurlar, onları dəstəkləmirlər. Əksinə, onlarda olan haqqa görə onu dəstəkləyirlər. Əgər, məsəl üçün, Əhlüsünnə və Cəma, yəni bir şəxsi, məsəl üçün, deyək ki, Əhlüsünnə və Cəma aid olan, məsəl üçün, bir insan özü kimi başqa birini dəstəkləyirsə, onda olan haqqa görə onu dəstəkləyir. Dostudur deyə yox, onun qəbiləsindəndir, onların nəslindəndir, onların şəhərindəndir deyə yox. Onda olan haqqa görə onu dəstəkləyir. Və həmçinin toplum olaraq da, toplum olaraq da ancaq haqq üzərə olan toplumu dəstəkləyirlər. Necə ki, Şeyxülislam Rahimahullah bu haqda buyurur ki, لَا يُنْتَسَرُ لِشَخْصٍ اِنْتِسَارًا مُطْلَقًا عَامًا اِلَّا لِرَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَ Görün, nə əzəmətli kəlimədir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa heç kim mütləq olaraq, ümumi olaraq, mütləq olaraq öz şəxsinə görə dəstək olunmur, ona yardım edilmir, onun tərəfi saxlanılmır. Əgər bir şəxsin mütləq olaraq tərəfi saxlanılacaqsa, o Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Ondan başqa heç kim öz şəxsinə görə tərəfi saxlanılmır. Bu kəlimənin mənası budur yəni. Peyğəmbər sallallahu aleyhi ve sellemdən başqa heç kəs şəxsinə görə tərəfi saxlanılmır. وَلَا لِطَائِفَةٍ اِنْتِصَارًا مُطْلَقًا عَامًا اِلَّا لِصَحَابَةِ رَضِيَ اللّٰهُ عَنْهُمْ اَجْمَعِينَ Və taifə olaraq da, toplum olaraq da ancaq Peyğəmbər sallallahu aleyhi ve sellemin səhabələrinin tərəfi saxlanılır. Onlardan başqa heç kim toplum olaraq dəstəklənilmir yəni. Biz əgər mütləq olaraq, şəxs olaraq kimisə dəstəkləyir isə, o Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Ondan başqa hər kəs xəta da eləyə bilər, doğru da deyə bilər. Doğrusunu götürük, məsələn, xətasını götürmək düzdür. Və həmçinin toplum olaraq da, bir cəmaat olaraq da ancaq sahabələr bax bu cür dəstəklənir. Necə ki, Şeyxülislam həmçinin deyir ki, فَإِنَّ الْهُدَى يَدُورُ مَعَ رَسُولِ اللَّهِ صَلَى اللَّهِ سَلَمْ حَيْثُ دَار Deyir ki, həqiqətən hidayət, doğru yol Peyğəmbər sallallahu aleyhi və səlləmin dövr etdiyi yerdə dövr eləyir. Bax, yəni hidayət axtarırsansa Peyğəmbər sallallahu aleyhi və səlləmin getdiyi yolla get. Hidayət çünki onun getdiyi yerdədir. وَيَدُورُ مَا أَصْحَابِهِ دُونَ أَصْحَابِ غَيْرِهِ حَيْثُ دَارُهُ Və həmçinin başqalarının dostlarından, başqalarının dostlarına deyil, Peyğəmbər sallallahu aleyhi və sələm dostlarının, onun sahabələrinin ətrafında dolanır. Yəni, şəxs olaraq Peyğəmbər sallallahu aleyhi və sələmin getdiyi haqq yoldur və həmçinin toplum olaraq da Peyğəmbər sallallahu aleyhi və sələmin əshabının getdiyi yol yeganə haqq yoldur. Başqalarının əshabının, başqalarının tərəfdarlarının isə yox. Tərəfdarların, belə deyək ki, müxtəlif şəxslərin tarix boyu tərəfdarları olub. Düzdürmü? Lap elə İslamın özündə. Bir dənə Peyğəmbər sallallahu aleyhi və səlləmin tərəfdarlarının getdiyi yol, haqq yoldur. Və daha sonra da kim onlara doğru bir şəkildə, gözəl bir şəkildə tabi olursa, onlar da haqq yoldadır. Şübhəsiz, şək yoxdur. Amma başlanğıc olaraq nədir? Peyğəmbər sallallahu aleyhi və səlləm və onun əshabı bizim üçün nədir? Örnəkdir, haqq yol üzərə olanlardır. Əhlüsünnə və cəmə ona görə haqq əhlini sevir və onlara dəstək olurlar. Kimisə şəxsinə görə və ya aid olduğu topluma görə, tayfəyə görə, dəstəyə görə, hizbə görə nə eləmir, tərəfini tutmurlar. Əksinə, kimisə dəstəkləyirlərsə, kimisə tərəfini tutarsa, ancaq onda olan haqqa görə onun tərəfini tuturlar. Və necə ki, Şeyxülislam İbn Teymiyyə başqa bir yerdə də deyir ki, Əl-məhzuru innəmə huvə təassubur rəculi li taifətihi mutlaqa. Qınanılan, çəkindirilən odur ki, bir şəxsi mütləq olaraq onun hansısa bir taifəyə, hansısa bir dəstəyə nisbət olunduğuna görə onun tərəfini tutasan. Məsəl üçün, filan kəs filan dəstədəndir. Mütləq onun tərəfi tutulmalıdır. Bax, budur. Qadağan olunan budur ki, yəni, hansısa bir dəstəyə, hansısa bir cəmaata, hansısa bir
hizbə aid olduğu üçün tərəfi tutulmaq bu, yəni ki, məhzurdur. İcazəli deyil. Məsələn deyir, onlar necə eləyirlər? Hətta batilin önündə gedən olsa belə, haqdan payı olmasa, elmdən payı olmasa belə, özlərinin dəstəklədikləri, özlərinin qəbul etdikləri, cəmaata nisbət edilən bir şəxsi qəbul edirlər, yəni tərifləyirlər, dəstəkləyirlər. Amma özlərinin dəstəsinə, özlərinin cəmaatına tabi olmayan, belə deyək ki, onların bayrağının altında cəm olmayan şəxsi isə nə edirlər? Nə qədər xeyir əhli olsa belə, nə qədər elmi, elmi, haqqı, xeyri özündə cəm etmiş olsa belə onu qınayırlar. Və bu nədir? Yəni, qınanılan dəstələşmə də budur, qardaşlar. Amma Əhlüsünnə Vəl Cəmaanın əlamətlərindəndir ki, onlar bu cür deyirlər. Əhlüsünnə Vəl Cəmaa şəxsləri şəxsinə görə yox, onda olan haqqına görə dəstəkləyirlər. Və həmçinin toplumları da yenə üzərində olduqları haqqa görə. Əgər haqq üzərə dilərsə, bəli, onu dəstəkləyirlər. Amma yox, haqq üzərə deyirlərsə, mücərrəd olaraq hansısa bir dəstəyə, hansısa bir cəmaata aid deyənə onu dəstəkləyirlər. Məsələn, tutaq ki, biz özümüzü haqq üzərində görürük, düzdür? Əlhəmdə, Allah bizi sabit etsin. Bizim, belə deyək ki, qardaşlarımızdan biri batil bir hərəkət edir. Biz onu inkar eləməliyik, biz onu nəsiyyət eləməliyik, biz onu qəbul eləməliyik. Amma belə deyək ki, qınanlar nədir? Bizim qardaşlarımızdır deyə, bizim ətrafımızda olan insanlardan deyə ona göz, yox, bundan işiniz yoxdur. O bizim cəmaatdandır. O bizim qardaşlardandır. Xeyr, İslamda elə bir şey yoxdur qardaşlar. Sünnətdə elə bir şey yoxdur. Əhlüsünnə vəl cəmaatda belə bir şey yoxdur. Və həmçinin Əhlüsünnə vəl cəmaanın əlamətlərindəndir ki, onlar haqq əhlini ucaldırlar qardaşlar. Haqq əhlini sevirlər, haqq əhlini ucaldırlar. Və onların başında da Peyğəmbər sallallahu aleyhi və səlləm əshabını və pak əhli beytini. Əhlüsünnə vəl cəmaa ən başda Peyğəmbər sallallahu aleyhi və səlləm, ondan sonra da səhabələri sevirlər, onları ucaldırlar. Və həmçinin səhabələrin içində xüsusi olaraq əhli beyti və onlara gözəl bir şəkildə tabi olan digər insanları qiyamət gününə kimi, ta qiyamət gününə kimi kim Peyğəmbər sallallahu aleyhi ve sellem yoluna, onun əshabına gözəl bir şəkildə tabi olarsa, Əhlüsünnə vəl cəmaa onları sevir, onlar üçün bağışlanma diləyir, onlardan qətiyyən heç birini söymür, təhqir eləmir. Əksinə, onları ucaldırlar, sevirlər və onların qədrini, fəzilətini bilirlər. Və bu Əhlüsünnə vəl cəmaanın nədir? Əlamətlərindəndir. Necə ki, deyir, İbn Həzm rahimehullah deyir ki, deyir, sadəqə Əbu Yusuf Əl-Qadi, Tilmuz Əbu Hənifə. Əbu Hənifə rahimehullahın tələbəsi olur, Əbu Yusuf Qadi. Deyir ki, o, rahimehullah, İssu'ilə ən şəhədəti mən yəsubbu sələfə salih. Ondan deyir, salih sələfləri söyən haqqında, onun şəhadəti haqqında soruşulur. Bu qazi olub axı, qazidir. Salih sələfləri söyən bir kəsin şəhadəti haqqında ondan soruşurlar ki, onun şəhadəti qəbul olunurmu? Sahabələri söyür, salih sələfləri söyür. Bəs onun şəhadəti qəbul olunurmu? Görün, nə cavab verir, subhanallah. Yəni, mənası nədir? Yəni, hər hansı bir sahabəni və yaxud da ki, Əhl-i Beytdən, Peyğəmbər s.ə.v ailəsindən hər hansı bir kəsi söyərsə və yaxud da ki, onlardan sonra gəlib tabiyyənlər, ətbə tabiyyənlər olsa, yəni onlara gözəl bir şəkildə tabi olanların hər hansı birini söyərsə, onun şəhadəti qəbul olunurmu? Deyir ki, لَوْ ثَبَتَ عِنْدِي عَلَى رَجُلٍ أَنَّهُ يَصُبُّ جِيرَانَهُ مَا قَبِلْتُ شَهَادَتَهُ. Əgər deyir, mənim yanımda sabit olsa ki, mənə deyir, bəlli olsa ki, o, həmən o şahidliyi soruşulan şəxs, həmən salih sələflərin qonşularını söyüb, qonşusunu söyüb, مَا قَبِلْتُ شَهَادَتَهُ. Mən deyir, onu deyir, şəhadətini qəbul etmərəm. فَكَيْفَ مَنْ يَصُبُّ أَفَاضِلَ الْأُمَّةِ. Bəs deyir, ümmətin ən fəzilətlərini söyən necə? Başa düşdünüz qardaşlar nə demək istəyir? Bundan salih sələfləri söyənləri, məsələn onların başa sahabələr gəlir. Sahabələri söyən haqqında, salih sələfləri söyən haqqında soruşurlar. Ki onun şəhadətini qəbul edərsənmi? Və onun şəhadətinin hökmünü haqqı deyir ki, nəyin ki onları? Onların qonşularını belə söyənlərin şəhadətini qəbul etmərəm. Qaldı ki, yəni ümmətin ən fəzilətlərini. Yəni Əhlüsünnə vəl cəmaa baxın qardaşlar, bu cürdür. Onlar
sahabeleri ve onlardan sonra onlara en güzel bir şekilde tabi olan tabiinleri, etba tabiinleri yani hakkıyla sevirler, onların fəzilətini kabul edirlər, tərifləyirlər, onlar için bağışlanma diləyirlər. Və bizə də yaraşan odur ki, onların ardınca gedək, onların yoluna gedək. Və bu Əhl-i Sünnə və Cəmanın əlamətlərindəndir, qardaşlar. Və həmçinin Əhl-i Sünnə və Cəmanın əlamətlərindən biri odur ki, qardaşlar, Əhl-i Sünnə və Cəmanın şəri, səhih bir şəkildə şəriyyəti rahatlaşdırma əhlidir. Yəni çətinləşdirmə deyil, rahatlaşdırma. Yəni Əhl-i Sünnə və Cəmanada nə şiddət yoxdur, nə də səhlənkarlıq yoxdur. Yəni Əhl-i Sünnə və Cəmanı nə quluva getmir, bir şey tərif edir, həddindən artıq onu şişirtmir, həddindən artıq dərinliyinə getmir, icazəli olan həddindən o tərəfə, nə də ki, səhlənkarlıq eləmir. Yəni bugün Şeyx Süleyman vurur ki, bəzi insanlar, bəzi tayfələr Əhl-i Sünnə və Cəmanı şiddətli olaraq adlandırırlar. Deyirlər ki, Əhl-i Sünnə və Cəmanı mütəşəddidlərdir, yəni şiddətlidirlər. Amma bu əsla belə deyil. Əhl-i Sünnə və Cəmanı rifq əhlidir, yumuşaqlıq əhlidir. Yəni ki, qulatlarla, quluv əhli ilə, yəni həddini aşanlarla, şiddətlilərlə səhlənkarların arasındadır. Yəni rahatlaşdırmaq, qardaşlar, deyəndə səhlənkarlıq nəzərə tutulmalı deyil. Aleykum salam arxadan. Səhlənkarlıq qınanlandı. Şiddətli olmaq da, yəni quluva varmaq da nədir? Qınanlandı. Amma bunların ortasında nə var? Bunların ortasında orta yol var. Əhl-i Sünnə və Cəmanada məhz o yolla gedir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem baxın hədislərin birində buyurur ki, İnnəmə bu'ithum müyəssirin və ləm tub'athu müəssirin. Siz deyir, rahatlaşdırmaq üçün göndərilmişsiniz. Çətinləşdirmək üçün yox. Subhanallah deyir şeyx. Deyir, siz bilirsiniz bunu nə vaxt deyir Peyğəmbər sallallahu aleyhi ve sellem? Nə vaxt bu sözü deyib? Bu hədisin ləfsi səbəbi nədir? Deyir, o vaxt ki, deyir, bədəvi ərəb gəlir, məscidə bövl eləyir. Bilirsiniz bu hədisi? Məscidə bövl eləyir və sahabələr istəyir ki, onu yəni, onu əngəl olsunlar, ona sərt davransınlar və Peyğəmbər s.ə.v. deyir ki, da'uhu, onu tərk eləyin. Onlar işiniz yoxdur. Və əhriqu alə bəvlihi zənubən minmə əv səclən minmə. Yəni, onun bövlünün üzərinə o yüngül bayra çıxdığı yerin üzərinə neyin? Su, bol su tökün. Bol su tökün da yuyub onun, yəni ki, necasətini yuyub aparsın. Sümmə qalə fi əxiril hədis. Sonra deyir, bu hədisin axırında deyir ki, həmən bu hədisin axırında İnnəmə bu'ithum müyəssirin və ləm tub'asum müəssirin. Siz rahatlaşdırmaq üçün göndərilmişsiniz. Çətinləşdirmək üçün yox. Baxın, hansı məqamda Peyğəmbər sallallahu aleyhi ve sellem bunu deyir? Məscidə bövl eləyir. Adam gəlir məscidə bövl eləyir. Ərəbiydi, yəni bədəviydi, bilmirdi. Amma baxın Peyğəmbər sallallahu aleyhi ve sellemin yumuşaqlığına, Peyğəmbər sallallahu aleyhi ve sellemin rifqinə, müamiləsinə, onunla necə yəni yumuşaq davrandı. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem Muazı və bu Musa el-Əşari radiyallahu anhuma Yəmənə göndərəndə müəllim kimi deyir ki, Yəssiru və lə tuəssiru və bəşşiru və lə tunəffiru və tətavə və lə təxtəlifə. Deyir ki, rahatlaşdırın, çətinləşdirməyin, müjdələyin, qaçırtmayın insanları. Və həmçin deyir ki, razılaşın, ixtilaf etməyin. Yəni, şübhəsiz ki, haqq üzərində. Haqq üzərində razılaşın, ixtilaf etməyin. Bəli, yəni Əhl-i Sünnə və Cəmanın əlamətlərindəndir ki, onlar rahatlaşdırma əhlidir. Və həmçinin onlar insanları Quran və sünnətə yönəldirlər. Və rahatlaşdırma deyə nəzərə tuturuq, qardaşlar? Dinimizdə vacib olan işləri səhlənkarlıq edib, onları aradan qaldırmaq, rahatlaşdırmaq deyil. O artıq təhrifdir. Ət-təysir huvə dələlətun nəsi alə mə dəllə aleyhil kitab və sünnə. Rahatlaşdırma odur ki, insanları kitab və sünnətin dələlət etdiyinə dil yönəldirsən. Sən sizə insanlar üçün çətinləşdirməyəsən, çətinləşdirmə nə vaxt ortaya çıxır? İnsanlar dində olmayan şeylər ortaya çıxardırlar. Şiddətli davranırlar. İcazə olmayan şeylər haramdır deyirlər. Və çətinləşdirirlər. Amma sən əgər insanları Quran və sünnətin dəvət etdiyi mənalara yönətsən, Quran və sünnətə yönətsən, məhz sən rahatlaşdırmış olarsan. Bizim dinimiz rahatlıq dinidir və Quran və sünnədə də bu bəllidir. Əgər sən insanları Quran və sünnəyə yönətsən, sən insanlara yəni rahatlaşdırmış olursan.
Və həmçinin qardaşlar əhl-i sünnə və cəmanın əlamətlərindən biri odur ki, onlar rifq əhlidir, yumşaqlıq əhlidir. Sərt deyillər. Əgər yumşaqlığa yol varsa, nə qədər ki yumşaqlığa yol varsa, nə qədər yüngül davranmağa, üstündən keçməyə, bağışlamağa, üzür gətirməyə yol varsa, mümkündürsə əhl-i sünnə və cəmanı bunu edir. Nə qədər ki mümkündür edir. Şəriətə müxalif olmadıqca. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir hədisdə buyurur ki, İzə əradəllahu azza və cəllə bi əhli beytin xeyra ədxalə əleyhimur rifq. Əgər deyir Allah azza və cəllə bir ev əhlinə, bir ailəyə, bir ev əhlinə xeyr istəyərsə, onların arasına yumuşaqlıq salar, rifq salar. Subhanallahu ləzim. Hədisin əzəmətinə baxın. Onların arasına deyir yumuşaqlıq salar, rifq salar. Və bu hədis də Ayşə radiyallahu anhadan gəlib və Şeyx Albani bu hədisi səhihləşdirib. Deməli, əgər bir evdə, bir ailədə, bir toplumda, ümumən biz götür bir toplumda yumuşaqlıq varsa, bir-birinə qarşı yumuşaq davranırlarsa, bir-birlərini bağışlayırlarsa, bir-birlərini əff edirlər, sərt davranmırlarsa, deməli bu Allahın onlara xeyir istəməsidir. Çünki deyir ki, əgər Allah bir ev əhlinə xeyir istəyərsə, onlara deyir yumuşaqlığı salar. Yəni bu hədislər qardaşlar, bilirsiniz necədir? Elə hədis oxuyaq deyə oxumuruq bu hədisləri qardaşlar. Allah bizi islah eləsin. Əgər məsələn hədis oxuyaq deyib hədis oxusaq biz yəni halımızı islah edəmərik. Bu biz hədisləri oxuyuruq, oxuyanda özümüzü islah etməyi fikirləşməliyik. Bunlar bizə aiddir qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın bizə göndərdiyi peyğəmbəridir. Və ma yantiqu anil hawa in huwa illa wahyun yuha. O öz nəfsi istəyindən danışmır. Onun danışdığı ancaq ona təlqin edilən, ona göndərilən, endirilən bir vəhidir. Vəhidir danışır. Allahın peyğəmbəridir. Allahın vəhini sənə çatdırır. Və biz də peyğəmbər sallallahu əleyhi və səlləm ümmətiyik. Biz özümüz əhl-i sünnə və cəmaəyik. Sələfiyik. Haqq əhli bizik. Elhamdülillah. Eləyik. Amma haqq əhli o demək deyil ki, elə bu cür şeylərə fikir verməyək. Haqq əhli olmaq o demək deyil ki, məsəl üçün biz bir-birimizə qarşı sərt olaq. Xeyr, əksinə, haqq əhli oldu ki, bir-birimizə qarşı yumuşaq olaq. Nə qədər ki, yumuşaqlığa yol var. Yol varsa yumuşaqlığa, bağışlamağa yol varsa, bağışlayırsan, görməzlikdən gəlirsən. Sənəcə sələflərdən gəlir ki, təğaful deyir, yəni görməzlikdən gəlmək. Görməz, gördün bir dənə qardaşın nəsə bir xəta elədi sənə qarşı. Görməzlikdən gəl, üstündən keç. Bu deyir, bir çox şərrin qarşısını alır. Görməzlikdən gəlmək, qardaşların eyiblərini, yəni sənə söhbət, sən onun məsəl üçün nəsiyyət etmək babından görməzlikdən gəlməyə demirəm. Əgər məsəl üçün həqiqətən görürsən ki, qardaşın xəta üzərində gözəl bir şəkildə ədəbə uyğun bir şəkildə nəsiyyət edir, o başqa məsələ. Söhbət sənə qarşı olunan hər hansı bir məsəl üçün sərt davranışdan və haqsızlıqdan və bir şeydən gedir. Gördün qardaşın səhlə olur da insanı hamı eləyir yəni. Amma mümkün deyil insan masum olsun yəni bu şeylərdən. Xətakardır insan. Sənə qarşı da mütləq qardaşların nəsə bir xəta eləyəcəklər. Və sən bunu görməzlikdən gəl. Görməzlikdən gələcəksən, görəcəksən ki, həmən o eyni o qardaşın sabah sənə elə gözəl hərəkət eləyir ki, heç əvvəl elədiyi o, yəni sənə üçün belə deyək ki, pislik, heç unudursan gedir. Amma əvvəlki etdiyini üstündə dursan, incələsən, niyə elədin, niyə dedin, dərinliyinə getsən, ortaya çoxlu şər çıxacaq. Çünki şeytan buna hərisdir. Şeytan bunu istəyir. Ona görə neysən? Təğafül eləyirsən, bağışlayırsan, yumuşaq davranırsan və bu əhl-i sünnə və cəmanın qardaşlar sifətlərindəndir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə buyurur ki, "İnna rifqa la yakunu fi şey'in illa zana." Deyir ki, yumuşaqlıq elə bir şeydə yoxdur ki, onu gözəlləşdirməsin. Yəni yumuşaqlıq hər hansı bir şeydə olarsa onu gözəlləşdirər. İstisnasız illa zanadır. Ancaq onu gözəlləşdirər. Yumuşaqlıq nədə varsa onu gözəlləşdirər qardaşlar. Sən gözəlləşdirmək istəsə hər hansı bir məsələləri yumşaq davran. Qardaşlıq münasibətləri yumşaq davran. Sərt davranma, acılama. Və yaxud da məsələn dəvət eləmək istəsən, dəvətinin qəbul olmağını istəyirsən, nəsihətinin qəbul olmaq istəsən, yumşaq elə, sərt yox. Nəsihət edirsən, nəsihət nədir? Sənin qardaşına xeyir istəməyin. Ad-dinu nəsihə, dinimiz nəsihətdir. Amma nədir? Nəsihətin mənası nədir? Qardaşına xeyir istəməyindir. Bunu necə eləyərsən? Sən istəyirsən qardaşın səndən xeyri qəbul etsin. Maksimum yumşaq dərəcədə. Maksimum yumşaq şəkildə eləməlisən ki, sən onu haqqı qəbul etsin. Ona görə deyir ki, yumşaqlıq nədə olarsa onu gözəlləşdirər. İstisnasız. İllə zənə.
istisnasız gözəlləşdirər. Və la yənzi'u min şeyin illə şənə. Amma hansı şeydən götürürlərsə, bax, yumuşaqlıq hansı şeydən götürürlərsə onu çirkinləşdirər. Allah haqqı. Nəsiyyət eləmək istəyirsən, yumuşaq eləmə çirkinləşəcək. Sən nəsiyyətini qəbul eləməyəcək, çirkin bir şey kimi görəcək. Elə biləcəksən, onu təhqir edirsən, söyürsən, aşağılayırsan, alçaldırsan, özünü onun üstün görürsən və s. və s. və s. Qəbul eləməyəcək, çünki çirkin görürsən ona. Məsələn, hədisdir. Deyir ki, yumuşaqlıq nə də olsa onu gözəlləşdirər. Nədən ki götürürlər, onu çirkinləşdirər. İndi sən də bunu istisnasız demir hər hansı bir məsələ. Min şey indir. Hansı şeydəndir götürürlərsə, hansı şeydən yumuşaqlıq götürürlərsə, onu çirkinləşdir. İndi sən də özün fikirləş. Hani istənilən bir şey. Ticarət edirsən, yumuşaq elə. Sərt davranma insanlarla. Nəsihət edirsən, yumuşaq elə. Tərbiyə edirsən uşağı, övladı, yumuşaq elə. Gözəlləşsin, hətta səndən qabiləşsin. Nədən ki yumuşaqlıq qalxdı, sərtləşdi məsələ, nə olacaq? Həmən o şey çirkinləşəcək. Necə ki, baxın, Peyğəmbər s.ə.v. zamanı, bax, biz örnəyimiz Peyğəmbər s.ə.v.dir. Deyir, yahudilər deyir, daxil olur da Peyğəmbər s.ə.v. yana, gərdanın yana, deyirlər, əssəmu aleykum. Əssəm, yəni ölüm deməkdir, yəni sən ölüm olsun sənə deyirlər. Müsəlmanlar bir-birinə əssəlamu aleykum deyirlər. Bunlar da ağızlarına əyirdilər, güya ki xəta elirlər, yəni sələmə oxşadırlar, deyir, əssəmu aleykum. Sənə ölüm olsun deyirlər Peyğəmbər s.ə.v. Ayşə radiyallahu anhə çox, yəni zəki bir qadın idi. Və onların bu hiləsini tutur, başa düşür ki, onlar Peyğəmbər s.ə.v. əssəm deyirlər, salam demirlər. Və cavabında deyir ki, və aleykum əssəm və lə'nə, sizə də ölüm və lənət olsun. Deyir, sizə də ölüm, sizin üzərinizə ölüm və lənət olsun. Peyğəmbər s.ə.v. gör nə deyir? Deyir ki, məhlən ya Ayşə, məhlən ya Ayşə, inna Allaha yuhibbur rifqə fi əmri kulli. Biraz dur ey Ayşə, biraz yavaş. Həqiqətən Allah deyir, bütün işlərdə yumuşaqlığı sevir. Allahu Akbar. Peyğəmbərə yahudi gəlir deyir ki, sənə ölüm olsun. Peyğəmbər s.ə.v.in zövcəsi Ayşə anamız bunu eşidir. Cavabı deyir ki, və aleykum əssəm və lə'nə. Sizə də ölüm bir dənə əlavə nəli? Lənət əlavə eləyir. Onsu da yahudilər lənətləmiş qövmüydü. Amma o qarşılıq olaraq o lənəti əlavə etdiyinə görə Peyğəmbər sallallahu aleyhi ve sellem dərhal müdaxilə eləyir. Məhlən ya Ayşə deyir. Biraz dur ey Ayşə, biraz yavaş. Həqiqətən deyir, Allah yumuşaqlığı hər şeydə sevir. Allahu akbar. Düşmənçilikdə belə yumuşaqlıq. Təsəvvür elə. Yahudi sənə deyir, sənə ölüm olsun. Ayşə namaz bir dənə lənət əlavə elədi. Deyir, yumuşaq ol. Sonra görün, hələ davamı var hədisin. Və deyir ki, Ayşə namaz deyir ki, Əvələm təsmə mə qalu, məgər səndir onların dediyini eşitmədin? Yəni ki, ölüm dedilər də, yəni, eşitmədin? Deyir ki, qalə, əvələm təsməi mə qultu, bəs səndir mən dediyimi eşitmədin? Mən dedir, onlara deyir, qaytardım. Və Peyğəmbər s.ə.v. deyir ki, və aleykum, sizə də olsun. Peyğəmbər s.ə.v. orada deyir ki, və aleykum, sizə də olsun. Onlar deyir, əssəm aleykum, sizə ölüm olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Və aleykum, sizə də olsun." Sonra görə nə deyir? "Fəyüstəcəbu li fihim, mənim deyir duam onlara qarşı, mənim duam qəbul olundu. Və lə yüstəcəbu ləhum fiyyə. Amma onların mənə etdiyi bəddua qəbul olmadı. Bax, subhanallah. Peyğəmbər sallallahu əleyhi və səlləm sadəcə deyir ki, "Və aleykum, sizə də olsun." Amma artıq heç nə demədi. Artırmadı. Onların dediyindən başqa bir şey artırmadı. Və burada da artıq biz görürük ki, qardaşlar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm hətta ona qarşı düşmənçilik eləyənlərə qarşı da yumşaq idi. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm onların hidayətini istəyirdi, qardaşlar. Peyğəmbər sallallahu əleyhi və səlləm istəyirdi ki, onlar hidayətə gəlsinlər. Ateşə getməsinlər, yanmasınlar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm göndərilməsi məqsədi elə oydu. İnsanları zülmətlərdən nura çıxartmaq. Şirkin zülmətindən, cəhalətin, bidətin zülmətindən, xurafatın zülmətindən İslamın nuruna, sünnənin nuruna, Quranın nuruna, hidayətinə çıxartmaq. Və ona görə də Peyğəmbər s.ə.v. fərq yoxdur, yahudi, müşrik, xristiyan, hamısını dəvət edirdi. Və hətta həmən o yahudilərdən birinin uşağı xəstələnir, ölüm yatağında olur. Və Peyğəmbər s.ə.v. bu xəbər tutduqda gedir, onu ziyarət eləyir.
Gedir ziyaret edir. Deyir ki, ey gənc, ey uşaq deyir, ey oğlan. La ilahe illallah dinən Allah'ın katında sənə şefaatçi olum. Uşaq da baxır atasının üzünə. Atası deyir ki, Muhammed nə deyirsə deyir, dinən ona. İcazə verir. Uşaq da deyir, la ilahe illallah. Sonra ölür. Ve Peygamber sallallahu aleyhi ve sellem çıxır, Allah'a şükür edir. Onu cehennemden kurtaran Allah'a həmd olsun. Bax, nə qədər rifqlə, nə qədər yumuşaq idi Peyğəmbər sallallahu əleyhi və səlləm. Bilə-bilə ki, Yahudidir. Amma yenə də onu yumuşaq davranır. Gedir onun yanına, onu dəvət edir İslam'a. Və la ilahe illallah deyən sonra ölür. Bax, kəlmə-i tevhid, la ilahe illallah onun cəhənnəmdən qurtulmasına səbəbdir, qardaşlar. Bugün la ilahe illallah deyəndən sonra insanları öldürən insanları görürük biz. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm o la ilahe illallah dedi. Ona sonra deyir ki, onu cəhənnəmdən qurtaran Allah'a həmd olsun. Ona görə biz de nəyin ki, öz qardaşlarımıza, hətta düşmənlərə belə, İslamın dini düşmənlərinə belə, yəni yumuşaqlıqla dəvət etməyik. Və xüsusilə də öz qardaşlarımıza, müsəlmanlara qarşı qardaşlar. Öz aramızda daha mehriban olmalıyıq, daha yumuşaq olmalıyıq. Bu bizim dinimizin gözəlliyindəndir. Və təəssüflər olsun ki, şeytan bizlərin arasına, müsəlmanların arasına daim öz nifak toxumlarını salır, şerri yayır, düşmənçiliyi yayır, kin, nifrət və xırda şeyleri böyüdür həmişə. Sənin gözündə də böyüdür, onun gözündə də böyüdür və nəticədə araya düşmənçilik düşür. Yəni, uzaqlaşır qardaşlar bir-birindən, müsəlmanlar bir-birindən. Belə olmaz. Hüca Allah'tan deyirəm ki, bizlərə eşitib faydalanadır etsin. Allah Subhanahu wa Taala bizlərin qəlblərini birləşdirsin. Bizləri həqiqi əhl-i sünnənin yolundan getməyə, Peyğəmbər sallallahu aleyhi ve sellemi həqiqətən özünə örnək götürən müsəlmanlardan, möminlərdən etsin. Allahumma amin. Və subhanəkə Allahumma hamdik. Və əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və atubu iləyk.